Özünüzü təqdim edin, zəhmət olmasa. Mən İsmailov İbrahim Əloğlu, Şəmkir rayon sakiniyəm. 2003-cü il tarixdə Şəmkir rayon icra hakimiyyətinin icra başçısı Aslan Aslanovun oğlunun qətlində günahlandırılıb məni və oğlumu düşməyən cəza ilə həbs etmişlər. Xahiş edirəm ki, hörmətli prezidentimiz, bizim bu işdə qeyri-qanuni hərəkətlərə yol verilmişdi. Və belə ki... Nələr baş vermişdi həmin vaxt? Hə? Necə olmuşdu hadisə? Hadisə necə oldu? Bəli. Hadisə heç nə qız üstündə olubdu, intihası. Qızın özü dindirmə protokolunda etiraf edir ki, mən hadisə yerində özüm, məsələn, olmuşam. Mənim oğlum da deyir, orada olubdu hər ikisi. Deməli, hadisəni qız özü törədibdir, öz namus üstündə. Onu da, lakin işə torpaq adı veriblər ki, Aslan Aslanovun işinə xələr gələr, vəzifəsinə xələr gələr. Odur ki, işə torpaq adı verdilər. Hansı ki, mənim torpağım, bugünkü gündə mən həmən torpaqdan istifadə edirəm, lakin həmən torpağı mən subut edə bilmirəm ki, həmən torpaq üstündə mən heç kimə heç nə deməmişəm və heç kimi də örgətməmişəm. Lakin məni həbs elədilər, 4 il oğlumu ömrəyə saldılar, qızı isə 10 il həbs cəzası verdilər. Mən xahiş edirəm ki, mənim oğluma kömək tarıq edəsiniz, hörmətli prezident. 18 ildir biz olmazın əzab əzətini, işkəncəsini görürük. Türmə həyatı nə deməkdir? Günahsız həbslər, bu nə deməkdir? Artıq mənim oğlumun evladı da olubdur, türmədə evlənibdir. Ancaq bu günkü günü mənim oğluma heç günə imkan yoxdur ki, oğlum öz evladını görə. Evladını ata görməmək nə deməkdir həyatda? Belə bir haqsızlıq hara sıxar, hörmətli prezidentimiz. Çox xahiş edirəm ki, bizim işimizi aydınlaşdırmasına kömək tarıq edəsiniz. O vaxtları Aslan Aslanovun belə heykəmonluğu uzbatından bizim ailənin, 8 nəfər ailənin hamısını dama doldurdular. Qadınlarımızı, kişilərimizi, oğlanlarımı, qız, hətta üzr istəyirəm, hamilə qadına kimi dama doldurmağa meyil elədilər. Lakin bir hamiləliyinə görə azad elədilər gəlinimi. Xahiş edirəm ki, belə haqsızlığın üstü açsın və mənim oğlumun düşmən cəzasını üstündən götürsünlər və yaxud da əf eləsiniz. Çox xahiş edirəm, hörmətli prezidentim. Biz sizdən razıq bir prezident kimi, ona görə ki, siz erməni xalqından bizi azad elədiniz, bizi, məsələn, vətənimizi qorudunuz. Sizə təşəkkür edirəm. Elə bu, bax, sizin bu qəhrəman hərəkətlərinizə görə, Ali Baş Komanda kimi mən sizə çox minnətdaram ki, bizi də bu daxildə olan ermənilərdən bizi azad edirsiniz, çox xahiş edirəm. Ermənilər bizə çox cəza verirlər. Daxili ermənilər çoxdur bizdə. Ona görə biz onların əzab əziyyətini çəkirik. Bugünkü gün mən ikinci qrupa xəstəyəm. Çox xahiş edirəm ki, köməklik edirsiniz bizim bu aliyyə. Çox sağ olun, Allah razı qalsın. Siz də özünüzü təqdim edin. Mən Şəmkir rayon sakini İsmail və Malahət Əliyev Vüqar İbrahim oğlunun anasıyam. Mənim oğlum 2003-cü ildən ömürlük həbsçəsinə məhkum edilib, onunla bərabər də onun nişanlısı Lamiyə Quliyeva. Hal-hazırda Lamiyə Quliyeva azadlığa çıxıb 10 ildən sonra bir evlat da dünyaya gətirib həbsxanadan. Ancaq buna baxmayaq, mənim oğlum hələ də 18 ildir ömürlük həbsdədir. Bu cinayətdə mənim oğlumun heç bir günahı olmadan ömürlük həbs verilib. Bir cinayətə görə, əgər edərsə belə, bir cinayətə görə ömürlük həbs olarmı? Hörmətli prezidentimiz, hörmətli Ali Baş Komandanımız, mən sizdən bir ana kimi xahiş edirəm. Hal-hazırda bugünkü günü baş prokurorumuz da dəyişirilib, sağ olsun, təzə prokuror qoyulub. Mənim oğlumu əf eləməyinizə köməkdarıq eləyəsiniz. İşinə təzə cinayətin, əgər mənim oğlumun işi təzədən baxılıb, araşdırırsa, mən belə bir ana kimi belə fikirləşirəm ki, mənim oğluma o cəza düşmürdü. 18 ili mənim oğlum heç nədən çəkir ömürlük həbs cəzasını. Bugünkü günü mənim oğlumun bir evladı dünyaya gəlib 10 ildən sonra. Hələ mənim oğlum o evladın üzünü görmüyüb. Mən bir prezident kimi, bir ali baş komanda kimi, necə ki, Azərbaycan xalqını sevindirib, Azərbaycan xalqını bu qəm-qüssədən, onsa bax, bu ağır vəziyyətdən çıxartdınızsa,
eləcə də mənim oğlumun azadlığa buraxılmasını, əfv eləməsinə kömək eləyəsiniz. Bütün Azərbaycan xalqı sizinlə fəxr edir. Bütün Azərbaycan xalqı sizinlə nəfəs alır ki, siz bu qədər xalqın hamısını azad dünyaya çıxardıbsınız. Bütün ailələr sizi sevir, hörmətli prezidentimiz. Mən sizdən yenə xahiş edirəm bir ana kimi. Məni də sevindirəsən ki, mənim oğlum öz evladını özü böyütsün. Ona düşməyən cəzanı çəkməsi onun üçün çox ağırdır. Halbuki mənim oğlum oktyabrın, noyabrın ikisindən aclıq eləyib bugünkü günü. Nə evladımla, nə yoldaşımla, nə evladımla, nə görüşə bilir, nə danışa bilir. Özü də mən danışıram, deyirəm amma mən prezidentimizin əfvini gözləyirəm, əfv verməsini. Nə qədər ki, əfv eləyənə ki, mən burada cəza çəkirəm, mən eləcə də aclığımı aşmayacağım. Mən də bir ana kimi narahatam. Hər dəqiqə mən evladımın dərdini çəkirəm. Nə mənim uşağımı danışdırmırlar. Nə mənim uşağımı... Mənim uşağım, oğlum, hörmətli prezidentimiz sifarişlə yatır, zakazla yatır. Yəni, çünki ona cəza düşmür. Şəmkincirə basasından sonra öz vəzifəsinə görə mənim uşağımı ömrüyə saldı. Nədir, nədir? Namusun üstü örtülsün. Torpaq zəbit adından hansı valideyn evladına deyərkən, halbuki həmin torpaqlar bizə möhtərəm prezidentimiz Heydər Əliyev cənabları əmlak payı kimi vermişdi. Onun verdiyi torpaqlar, hal-hazırda bugün də sənədlər bizim əlimizdə. Torpaqlar mənim oğlumaca heç nədən yatır, heç nədən. Namus cinayəti eləyən azadlıqdadır, cinayətin eləyənin yanında olan ömrü həbsdədir. Bu hansı qanunda yazılıb? Ona görə də sizdən bir ana kimi xahiş edirəm, bir Azərbaycan vətəndaş kimi xahiş edirəm, bir nə bilim, ürəyə qırıq ana kimi xahiş edirəm ki, mənim oğlum azad olmasına kömək eləyəsiniz. Bir dəfə sual verginə bana. Bax, o zaman, keçmiş zaman bunu torpaq üstündə, mülkiyyət üstündə dava kimi sənətləşdiriblər sənətlərdə. Sonralar etirazınızı bildirdinizmi baş prokurorluğa? Cinayətin yenidən araşdırılması üçün müraciət elədinizmi? Bəli, elədik. O vaxtları Ramiz Uzayev, indiki Ali Məhkəmənin sədri Ramiz Uzayev baş prokurorun birinci müavini işləyirdi. Baş prokurorun birinci müavini işləməklə cinayət işinə o baxırdı o vaxtları. Həmən Ramiz Uzayev, bizim istintaq işimizi gəldi, bağladı, verdi Ağır Cinayətlər Məhkəməsinə. Ağır Cinayətlər Məhkəməsində də bizi yalanla, çərbətanla həbs elədilər, Və sonradan da Ramiz Uzayevi gətirilər, qoydular, biz xidmətə ola-ola Ali Məhkəmənin sədri qoydular. Heç cürə imkan eləmir ki, Ali Məhkəmədən anqarı bizim sənətimiz getmir. Gedir sənətlərimiz, haqlı sənətlərimiz də oradan geri qaydır. Burada heç vaxt, heç işimizdə də baxmırlar, bu Ali Məhkəmədən də geri qaytarılır. Ramiz Uzayev. Və mənim sizdən bir dənə xaricdim odur ki, əgər doğrudan da cinayət oğlum eləməyə ömrüyə düşübsə də, bəs onda nə üçün ölən Ruslan Aslanov, Aslanovlu, nəyə görə onun elədiyi cinayətlərə görə onu üçə gün yatırmadılar? Mən sizə onun öldürdüyü adamlardan deyim. Əhmədov Nazim Hümbətoğlu, 12-ci küçədə olur, at yanımızda. Onu Ruslan maşınla vurdu. 10 DD 414 nömrəli 07 markalı maşınla vurdu, öldürdü. Onu tutmadılar. İkinci küçədə, Hacı Aslanov adına küçədə bu adam bir qadını maşın yarışında, öz dostundan maşın yarışında başlayı protivik, hərəkət eləyərək vurdu qapısının ağzında həmən qadını öldürdü. Məmmədov Aybəniz Abbasəli qızı. Mən xahiş edirəm onu. Və üçüncü bir adam, bizim Morul kəndi var. Morul kəndinə gedəndə yolun sağ tərəfində deməli Budaqov Heydər Əlioğlu. Bu adamı da maşından burada öldürdü. Həmən Ruslan Aslanov. Nə üçün? Üç adama görə bu adamı 3 saatdə yatırmadılar. Ancaq mənim həyatımı, ailəmi, evladımı, uşağımı, hamısını məhv ediblər. Bu nə deməkdir? Mən başa düşünmərim, hörmətli p***sidir. O cinayətlərin üstəkçisin. Onlar bu günkü yüzdə qorxularından Aslan Aslanov
adı çəkiləndə o dünyada da asılan asılanır, yenə qorxurlar. Heç adım çəkmirlər. Amma gəlin, mən fakt sübutlardan, şahidlərdən sübut edeyim ki, bəli, bu adam, bax, bu adamları öldürdü. Amma onu həbs eləmədilər. Büyükü gündə bizi gətirib, bu günə yetiribdir. Xüsusunu bizim başımıza tökürdü. Xahiş edirəm ki, hörmətli prezidentimiz, bu işin üstü açılmasına köməkdarı elətdirəsiniz. Yax da heç olmasa olan olubdur, bizim oğlumuzu əf elətdirəsiniz. Çox xahiş edirəm sizdən. Çox xahiş edirəm, ben sizə minnətdaram ki, bizim məsələ, bu işimizə köməkdarı edəsiniz. Çox sağ olun, Allah razı qalsın. Siz də özünüzü təqdim edin. Mən Əli Vanürə Məhəmməd qızı. 2011-ci ildə Əliyev Fuqar İbrahim oğlundan Qopustan Qapalı Həbsxanasında ailə qurmuşuq. 10 ildən sonra evladımız olubdu. İstəyirəm ki, yoldaşım azadlığa çıxsın, evladını azadlıqda böyütsün. 18 ildə artıq ona düşməyən cəzanı çəkir. Möhtərəm prezidentimizdən xahiş edirəm onun əf olmağına kömək eləsin. Yəni, cavanlığına, ailəli olmağına və evladının olmağına görə onu əf eləsinlər.